Oktyabrın 16-sı axşamdan Bakı və Abşeron yarımadasında bəzi şimal və şərq rayonlarında yağış yağıb. Hidrometeorologların proqnozlarına görə yağıntılı hava şəraiti bu gün axşama qədər davam edəcək. Düşən yağıntının miqdarı 2.27 mm təşkil etmişdir. Bugün gün ərzində Bakı və Abşeron yarımadasında yağış yağması davam edəcək, axşama doğru isə tədricən kəsiləcək. Mülayim cənub küləyi əsəcək, havanın temperaturu günorta saatlarında 18-20, axşam saatlarında isə 15 dərəcə isti təşkil edəcək. Lakin sabah gün ərzində əsasən yağmur sava şəraiti müşahidə olunsa da, gecə və səhər saatlarında yarımadanın bəzi yerində yağış yağacağı ehtimalı olunur. Mülayim cənub küləyəcək, havanın temperaturunda isə mühüm bir dəyişiklik gözlənilmir. Belə ki, 18-i gündüz, eləcə də 19-unda havanın temperaturu günorta saatlarında 18-22 dərəcə arasında dəyişəcək. Lakin artıq 19-u və 20-sində Bakı və Abşeron yarımadasında hava şəraitinin sabit, yəni yağmursuz keçəcəyi gözlənilir. Gün ərzində əsasən yağmur sava şəraiti müşahidə olunacaq, lakin səhər saatlarında isə yarımadanın bəzi yerində zəif çiskin olacağı ehtimal olunur. Bölgələrimizdə də hava şəraitinin bugün, yəni 17-sində bəzi yerlərdə yağış yağması müşahidə olunacaq, lakin axşama doğru tədricən kəsiləcək. 18-i gündüz, 19-u və 20-sində bölgələrimizdə də hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu günorta saatlarında 20-25, dağlıq ərazilərdə isə 12-17 dərəcə arasında dəyişəcək. Gülşad Məmmədovanın sözlərinə görə ölkə ərazisində ən çox yağıntı Bakı və Abşeron yarımadasına düşüb.